Sanguinik xüsusiyyətləri, bəyan dediyimiz kimi torpaq keyfiyyətli xüsusiyyətlər var. Yəni bunlar əsasən müvazinətlidirlər, ünsiyyətcildirlər, güclü temperament tipinə malikdirlər, yüksək psixoloji aktivlik və eyni zamanda həvəsi dəyişən və davamsızdır. Mimikası zəngin, daha çox mütəhərrik və ifadəlidir. Əhval ruhiyyəsi dəyişkəndir. Tez küsür, tez unudurlar. Kollektiv fəaliyyətə meyilli, insanlara tez və asan ünsiyyət qururlar. Yəni sanguinik tiplər daha çox insanlarla çox tez münasibət yarada bilirlər, çox ünsiyyətçidirlər. Onların dediyimiz o psixoloji komplekslərdən bir qədər digərlərinə nisbətən daha çox onlarda azlıq təşkil edir. Onlar məsələn maraqları onların növbə-növdür. Bir anda məsələn bir çox şeylər fikirləşə və hərəkətlilik xüsusiyyətləri daha zəngindir. Məsələn, bir şey çox hövsələnsini basa bilməz, amma sanguiniklər koliklərə nisbətən daha fərqli davranırlar, daha müvazinətli davranmağı xoşlayırlar. Onlara münasibətdə ünsiyyəti daha çox seçirlər. Bu tip xüsusiyyətləri çoxdur.